We'll be right back.
bir qarşısında əyləşən, axşam havasını səbirsizliklə gözləyən hər bir tamaşaçımız. Bu dünyada bizlərə nə qalır? Efir qarşısında oturub səbirsizdən axşam havasını gözləmək ki, bu verilişə baxasız, əhval ruhiyyəniz daha da gözəl olar. Bilirsiniz ki, bizim verilişimizin ənənəsi var. Səbirsizliklə gözlədiyiniz o qədərli musiqiçiləri, ifaçıları axşam havasına dəvət edirik ki, havamız daha da gözəl olsun. Hər birimizin, sizlərin də, bizim də. Hörmətli tamaşaçılarımız, mən dedim ki, bax burada gördüyünüz bu alətlərin gözəl ifaçıları var, sahib seçilən ifaçıları var. İlk növbədə istərdim, gözəl qarmon ustadı olan illərlə də, musiqiləri ilə hər kəsin könlündə özünə böyük sənətində sevgi qazanan, hamımızın sevimlisi olan qarmon ifaçımız Tahir müəllim Zakirov. Xoş gəlmişsiniz. Tahir müəllim, canlı-canlı, axşam havasının havası daha da gözəl olmaq üçün bir gözəl ifanızı eşidəyin, sonra dəyərli qonağımızı dəvət edəcəyik studiya. Thank you.
təşəkkürlərimizi bildiririk. Hörmətli musiqiçimiz olan, illərdir sevimlimiz olan, mən deyərdim Tahir müəllim haqqında çox söz demək olar. İllərdir hər gözəl dövlət tədbirlərində, konsertlərdə, gözəl bir məclislərdə hər zaman Tahir müəllimlə çıxışlarımız olub və onun musiqiyə nə qədər dəyər verdiyini məhz çıxışlarımızdan bilmişik ki, elə bilmişik qarmon ifa edir, biz yox. Tahir müəllim, dərin təşəkkürümüzü bildiririk çox sizə. Çox sağ olun. Çox sağ olun o gözəl ifalarınıza görə. Bilirəm ki, hər bir tamaşaçımız böyük bir zövq aldı. Daha da zövq alacaqsınız. Çünki bura elə bir musiqiçini dəvət edirəm ki, uşaqlıqdan mənə bilirsiniz bu dəyərli musiqiçimiz mənə nə deyirdi? Balaca Zeynəb. Mən də qara bir balaca qızıydım, indi də ağ deyiləm, amma da indi onda 12 yaşım var idi. Bir gözəl tədbirlərin birində məhz bu gözəl dəyərli musiqiçi belə baxdı, dedi, bunda elə bir gələcəyim balaca Zeynəbin görürük. Bax, belə də dedi və mən istərdim ki, tanınmış Qoşanağara ifaçısı, bax, sizlərin də, bizlərin də sevimlisi olan Respublikamızın xalq artisti, səbirsizliklə gözləyir sizi, bilirəm bu insanı, Sadıq müəllim Zərbəliyev. Xoş gəlmişsiniz, dəyərli musiqiçimiz, sənətkarımız. Mən nə deyim ki, mənim ürəyim toxtasın, sakit olsun. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, gözəl sənətkarımız. Sizi görmək çox xoş oldu, Sadıq müəllim. Mən də sizi görməyə şad oldum. Yaxşı qeyd elədiniz. Haradasa bir 22-23 il bundan öncə, deməli, rəhmətli Vəli Qədimov xalq artisti, bir şənlidə idi. Siz də qəşəng yoxudunuz. Vəli dedilə, bəh, Allah rəhmət edin. Dedim ki, ay Vəli müəllim, kim oxşayır? Dedi, Zeynəba. Dedim, mən düz deyirsən. Çox sağ olun. Allah sağ olun. Zeynəb xanım da bizim başımızın tazı deyil. Bəli, Allah can sağlığı versin bizim xalq artistimiz Zeynəb Xanlarovaya. Biz buradan çoxlu-çoxlu salamlarımızı yetiririk dəyərli sənətkarımıza. Allah can sağlığı versin sizin kimi sənətkarları Azərbaycan xalqına çox görməsin. Çox sağ olun. Sadıq müəllim, bilirəm, tamaşaçılar bayaqdan səbirsizliklə gözləyir ki, o gözəl ritimləri eşitsinlər. Baş. Tahir müəllimdən o gözəl ifalarınızı, zəhmət olmasa, qoyun axşam hamamız gözəl olsun, eşidəyim bir. Bəli, mənə də elə xoşdur da Tahirlə. Bəli, Tahir. Thank you.
Xalq artistimiz Sadıq müəllim, dəyərli musiqiçimiz Tahir müəllim, çox sağ olun bu ifalara görə. İki musiqiçimizi də dəvət edim. Tahir müəllim, siz də buyuruz, əyləşin. Dəyərli, sevilən musiqiçilərimiz Sadıq müəllim, Tahir müəllim, bir daha bizim bu gözəl, baxımlı verilişimiz olan axşam havasına xoş gəlmişsiniz. Çox sağ olun. Minnətdar. Siz də tamaşaçıları salamlayırsınız və keçəcəyik suallarımıza. Axşamınız xeyir olsun. Həmişə gözəl günlərdə. Aynur xanım, açıq deyim sizə ki, sizi gördüm, şad oldum. Çox sağ olun. Bir neçə məclislərdə dolmuşuq, sizin səliqəyi, sizin sənətinizi. Səidə xanım da sağ olsun ki, mənə dəvət elədi bu verilişə. Maşallah, verilişiniz də çox yüksək səviyyədə, xalq tərəfindən sevilən. Bundan artıq nə ola bilər? Allah xalqımızı qorusun, Allah xalqımıza can sağlığı versin, gözəl günlər olsun. Çox sağ olun. Tahir müəllim. Siz də bizim, bax, ekran qarşısında əyləşib maraqla baxan tamaşaçılarımızı salamlayın. Axşamınız xeyir olsun. Mən çox minnətdaram ki, mənə verilişə dəvət eləmişsiniz. Çox sağ olun, var olasınız sizə. Biz də sizə dəyəni təşəkkürümüzü bildirdik. Mən fürsətdən istifadə edeyim, Aynur xanım. Buyuruz. Gözəl Aynur xanım. Siz danışacaqsınız, mən qulaq asacağım. Çünki siz kimi sənətkar yandı, Kürdəmir, susmaq lazım. Kürdəmir rayonunda, o gözəl Şoran torpaqda dünyaya gəlmişəm. Bizdə gözəl müğənnilər olub. Aşı Şakir. Bəli. Böyük sənətkar. Həsrət Hüseynov duruna balaban salam. Eynullah Cəbrailov. Əl baba balaban salam. Bulutxan, mənim atam, qardaşım müğənnil olub. Və bu gündüz bala... Bax, qoşuna qalasalar. Tələbəniz. Tələbəm. Bir dənə onu göstərin, zəhmət olmasın. Bu gündüz Kürdəmirdən gəlib, o qədər gözəl qoşuna qalasalar. Atası da rəhmətli elə hər zaman Eynullu ilə, həsrətlə, Şakir ilə toylarda, tədbirlərdə, konsertdə olub. Mən özümə borc bildim, onu dəvət edeyim. İkinci dəfə dəvət eləmişəm. Bundan sonra da çox dəvət eləcəm. Kürdəmirdə yaxşı qalasalarlar, qoşuna qalasalar olub. Oğlu Müsrət. Üzr istəyirəm. Buyur. Təqdimata başladıqsa, mən də qoyum. Ekanın da adını çəkdim, Maşallah, bunlar bir qardaşlarım Azərbaycanın ən gözəl musiqiçilərindəndir. Sintisator çalanda, elektropiyanina çalan Zərba Məmmədov. Bir dəqiqə, ən gözəl, ən sevilən, özü də qabiliyyətli, sənəti də çox güclü, çox gözəl. Sənəti olan bir oğlandı. Onun yanında oturan nağara Nəzir Məmməd, o da Məmmədovdur. Elə ürəklə qardaşdırlar. Qardaş deyirlər, amma qəlbən qardaşdırlar. O da gözəl nağara çalandı. Mən dəvət eləmişəm, çox sağ olsunlar ki, onlar da gəlib bizi ilə bu gecəni bir yerdə keçirdirik. Var olsunlar. Hər biriniz var olun. Biraz da sizin əhval oxuyan yaxşı edeyim. Yaxşı, siz buradasınızsa pis ola bilər. Sağ ol. Deməli, Həsrət Hüseynovun evladı Nüsrət yaxşı nağrasan olub. İsmi vardı qoşu nağrasan, Aş Şakirin qohumu idi. Onun oğlu da Elşad yaxşı qoşu nağra ifa edir. Bir də Eka var, Elşad mənim elə, o da tələbəmdir. Bir gün müəyyən səhvlərə görə gələnmədi. Bir günləri Tahir müəllim, Aşı Şakir böyük sənətkar olub da. Bəli. Bu nağıl deyirmiş, o vaxtı da Küçəyizlər, Tahir Zöhrər nağıllar. İsmi də Keçəl idi, məndən betər. Bir dənə sası yoxdur başında. Cibində də bu boyda daraq. Qoydu belə, mən də yanında nağara gedmişdim. Birdən cəmaat hırrr gülür, Şakir baxır əyağına, başına, nə olub? İsmi də qohumu da, deməli, rəhmətli Şakir bunu toya aparır. Bu da cəmaata güldürür, ismi gülür. Ta Şakir baxır, ona bura, birdən Şakir baxır görür ki, isminin bu boyda əlində daraq, bəs başın darayır. Saç olmuyor olmuyor. Saç olmuyor olmuyor, bir dənə saçı yoxdur. Yaxınlaşır, yaxınlaşır, əlində saç. Axşam səni elə qoğulayacam ki, sənin bir də izin olmasın mənim yadır. Canısı da burada olurum.
Deyir, səni elə qovlayacağım ki, bir də izin olmasın. Bizdən belirleyin. Mən, ha, sadıq olan. Şakir üzünü çöğretir. Nə deyir o? Deyim, daha sənə nə demədi? Can, usta qıdalar yoluna. Maraqlı söhbə. Allah rəhmət eləsin bizim kəman ifaçımız olan öz musiqilərini, öz sənəti ilə Habil müəllimə. Onun da gözəl məzəli sözləri həməşə yaddardadır. Hörmətli Sadıq müəllim, Zeynəb Xanlarovanın ansamblında əzəl gündən bu günə kimi çalışırsınız. Evet. Bax, bunun sirlərini bizə başa sala bilərsiniz. Bax, neçə illərdir də. Yəni, adətən bir də görürsünüz, Tahir müəllim biraz çalışır. Yəni, nəsə olur, yorulur, yəni, nəsə uzaqlaşır ansamblda. Tək öz fəaliyyətini göstərməyə çalışır da. Var bəzi belə musiqiçilərimizdə, ifaçılarımızda. Bax, bunun sirri nədədir, Sadıq müəllim? Bilirsiniz, Ali xanım, çox sağ olun. Mən Zeynəb xanımı çox istəyirəm. Zeynəb xanım bir Azər Türk dünyasının fəxridir. Mən onda elə bir məktiklər görmüşəm ki, bir dəfə Ərəb ölkəsindəyik, Əli Muhammed Nasir Prezident 82-ci ildə. Bizim hərəmizə bir saat bağışladı, öz şəkili üstündə hər. Zeynəb xanıma da video bağışladı, o vaxtı videonun dolmayan vaxt. Axşam yay klubudur, konsertdir. O bizdə qızıl onluq deyirlər. Bizdə qızıl onluq, orada da elə qızıl onluq kimi, bəlkə də ondan biraz böyük, biraz kiçik. Orada belə atırdılar. Mən Allah rəhmət olsun, Rübaba xanımla toy salmışam. Xanam ilə toylarda olmuşam. Dedim də Aşıq Şakir ilə uşaqlıqdan toy. Bu adam, bu Zeynəb xanım ritmin anasıdır. Tahir müəllim atasıdır. Belə şey görməmişəm mən. Həmi Allah verir sizi sənəti, görürsünüz daha maşallah da indi bu fanaqram azad həyatını oxumayıb. Bir dəfə bilmirəm, Gəncə deyirik, yoxsa Lənkəranda konsertdə yay klubu deyirlər, Ayrıxan. Yay klubunda belə bizə də o lapetdən, neçə dəfə demişəm mən bunu televizidə, səhnə düzəldirlər. O vaxtı da distasyon, mikrofon yox idi. Yox idi, şunurlu, bəli. Şunurlu 300-400 metrə Zeynəb xan gedib xalqın içində oxuyur belə. Ansamblda Rəhmətli Vəli, Avtandil, ansambl hamısı. Bunda böyük bir sənətdir. Zeynəb xanımın mən çiyini ilə, bax bu çiyini ilə, Tahir, and olsun Allah, çiyini ilə ritmi uşağı tutdum kənardan məndən bir 30-40 metrə. Uşaqların üstə qışqırdım ki, düşür mənim dalımızdan. Uşaqlar düşdü mənim dalımda, o ritmi bax elə bir ki, bir-birinlə, məsələn, xarici ölkə ilə telefonla danışsam belə. Zeynəb xanım çox böyük sənətkardır. Sadıq müəllim, qastrollarda çox olmuşsunuz çox. Bizim Zeynəb xanımla bərabər. Bax, ən maraqlısı yadda qalan Sadıq müəllimin yadında. Valla, yadda qalan çox olub. Amma bir dəfə qastrola girmişdik, ondan da başqa avtomobillə toya girmişdik New York'a. Misha vardı, Misha onun qızının toyuna. Amerikada Bakı restoranı var özünün. Toy gəldi çalmağa, avtomobilin qarmağı yaddan çıxıb qalıb oteldə. Otel də burdan 100 kilometr. Ha, belə yaddaş olar. Sonra gəldi, başladı piyanoyla çalmağa. Bir dəyə də İsrailə gedir, adres yaddan çıxıb qalıb evində. Amma Zeynəb xanımdan danışanda, yəni onda elə hamısı yadda qalıb. Hamısı yadda qalıb. Allah ona can sağlığı versin, Allah ömür versin, prezidentimiz uzun ömür yaşasın, torpağımız alındı, xalqımız. Biz şərəfli millətiyik da, alnımız asıqdır. Bəli. Bundan artıq nə olar? Şükürlər olsun. Çox şükür. Tahir müəllim, bugünkü gündə gənc qarmon ifaçılarımız var, yetərincə var. Tahir müəllim onların ifasını eşidəndə, onlarda hansı səhvləri görür? Bax, o musiqilərdə, məsələn, Tahir müəllim yanında olsaydı, nəyə başa salardı ki, bax, burada bunu düz etmədi, belə olmalıdır. Zavallardan mənim istəyim odur ki, qarmonu qarmon kimi çalmaq lazımdır. Qarmonu akardiyon kimi çalmaq lazımdır. Akardiyon başqadır. Qarmon başqadır, tar başqadır, kitara başqadır. Ondan da başqa muğamı öyrənmək lazımdır. Muğamı, ansambl görməlidirlər. Mən 22 il Əhməd Başxanov ansamblında ifa eləmişəm. Əbülfət Əliyevdən tutmuş, rəhmətlilər, Səxavət Məmmədovdan tutmuş, Tükazban xanımdan tutmuş, Şohkət xanımdan tutmuş, hamısını müşahidə eləmişəm Qızılfondda. Zapisləri var, Alim Qasımovunla tutmuş, hamısında Qızıl Fondda zapislərim var. Mən özümdən demirəm, ümumiyyətlə, muğamı
bilmək lazımdır. Musiqidə muğam ürəyi olmalıdır qarmonda. Yəni, onları arzulayıram. Gözəldir, xoşlayıram, sevirəm, hamısı gözəldir. Hamısını qiymətləndirirəm, dəyərləndirirəm. Bizim muğamımız var. Muğamlarımızı öyrənsələr yaxşıdır. Bir balaca muğama, bizim xalq mahnılarımıza, muğamlara, onu başqa dildə orijinal olmur. Nə qədər o başqa dildə çalsa da, neysə eləsələr də, kitara ya bizim musiqiçilər, ümumi musiqiçilərdən danışıram. Orijinal olmur o, heç vaxt. Patent olur. Amma bizim orijinal ana dilimizdən yoxdur. Yoxdur dünyada bu muğamla. Ona görə mən istəyərəm ki, onlar muğama meyil eləsinlər. Tahir müəllim. Bəli. Azərbaycan, İstanbul, Türk Kültür Cəmiyyətinin fəxri üzvüsüz. Bu il hansı konsertləri, hansı tədbirləri inşallah hazırlaşırsınız, keçirtmək fikrindəsiniz? İnşallah böyük konsert olmalıdır Allah qoysa martda. İndidən Novruz bayramına əlaqədar. Bəli, bəli, Novruz bayramına əlaqədar böyük konsert olmalıdır, gözəl bir səhnədə, gözəl bir zalda. İnşallah dəvət eləyiblər Allahın köməkliyinə. Biz özümüzə borc bilirik ki, biz gözəl Azərbaycanımızın musiqisini çox sevirlər. Çox həddən artıq deyirəm ki, Azərbaycandan az sevmirlər. İstanbulda elə musiqini başlayanda bilir ki, sən nə çalacaqsan, nədir? Deyir, ailəyinə oturub yoldaşına deyir ki, yandım elə yandım çalır Tahir. Tahir Zakirov. Bax, belə şeylər adama ruh verir. İstanbulda, o Türk dünyasında belə çox gözəldir. Mən oran fəxri üzviyəm. İnşallah konsertlərə gedirəm, gedəcəm də. Nə qədər canım sağdır, gedəcəm. Gözəl Azərbaycanımı orada tərənnüm eləyəcəm. Allah can sağlığı versin. Sağ olun. Dünya şöhrətli Zeynəb Xanlarov ilə illərdir çiyin-çiyinə hər bir konsertlərdə, qastrollarda bərabər olan Sadıq müəllim. Axşam havasında səbirsizliklə gözəl ifa gözləyirlər tamaşaçılar sizlərdən. Sonra sualıma cavab istəyəcəm sizdən. Deməli, Əfqanistana gedirik 87-ci ildə. Biz Daşkətdən gedəndə vertolyotla. Zeynəb xan böyük adamdır. Vertolyotla gedəndə, deməli, orada Kabulda elə bir yer var ki, bizim vertolyotu vura bilərlər. Gəlib Zeynəb xanıma qol çəkdiriblər. Yəni, bir şey olsa, o da Zeynəb xanım da esteri xalq arası, ondan sonra millət vəkili. Qol çəkdiriblər düşəndən sonra gələndə, dedi, ay uşaqlar, bilirsiniz nə var? Mən Zeynəbəm da, dedik, əlbəttə əl saldıq. Dedi, ölümlə qol çəkmişdim mən. Zeynəb xanım da elə bir, o dedi, yazılır, məhdi, yəni onda həzərini yazı var. Ta indi ki, gözəl musiqisi. Dedin ki, bu Türkiyə, Türk bizim qardaşımızdır, Türk bizim yəyimizdir. Biz bir yerdə konsertdə olmuşuq. Bəli, bəli, Türklər bizim ərzimizdir. İndi ki, yeri gəlib, elə bir dənə Türk musiqisi ilə o sola yerlərin zadın, Allah qoysa, ifa eləyək. Ya Allah! Durun, Tahir müəllim, Sadıq müəllim. Başda. Eşidəyin o gözəl ifaları.
min kərə gələn olsa da Zeynəb xanım kimi heç kim gəlməyəcək. Çox sağ olun, dəyərli musiqiçilərimiz, bu gözəl ifaya görə. Çox, uşaqlıqdan bu musiqi, bu mahnı yadlardan heç vaxt, yəni unudulmur. Bəlkə bir dənə də Sadıq müəllim musiqi ifa edəsiz, Tahir müəllim, sonra əyləşərdik. Bizim sənətkarımız olan Zeynəb xanımın repertuarından bir gözəl. Musiqi işidərdi.
İstemiyorum bu ritimler bitsin, musiki bitsin. İnsan kulağı hastalıkça dinlediğince böyle bir zevk alır. İstemiyorum. Buyurun, eğleşen suallarımı verin. Deyirəm ki, Sadıq müəllim, dünya şöhrətli Zeynəb xanım Xanlarova ilə çalışmaq özü bir böyük məsuliyyətdir. Həm də çətindir. Çətindir. Özə sizin kimi uzun bir müddətli yol gəlirsiniz. Bəli, çox çətindir. Ona qarşı diqqətli olmaq, Zeynəb xanım, Allah canı sağ olsun, görür ki, mən nə tər can yandırıram ansamblda. Həmməşə deyir, həmməşə. Bax, keçən səfərdə konsertimiz, çəkilişimiz olanda Yenil üçün. Deyir, bu Sadıq mənim qardaşım nə tər adamdır. Sənət belədir ki, sənətdə gərək can yandırasan. Görürsən, çox qarman çalanlar var. Müzikçilər bəli. Mən Tahir müəllimdən rahat ifa edirəm. Toyda da, konsertdə də, televiziyada da, yəni... Mənim üçün, bax, nə tər gündüz mənim günləri təkan verdi. Tələbələriniz çoxdur. Çox, çox deyəndə ki, elə qoy deyim də, mən Eka var, o da mənim tələbəmdir, adı Eşaddir. Azərbaycanda tök qoşuna qarı sağlanamsın mənim tələbəmdir. Amma Həsən ağa vardı, Allah rəhmət eləsin, ruhu şad olsun. Mənim dostu idi. O qədər böyük sənətkar idi. Mən ona neçə dəfə dedim ki, Həsən, dedi, hə, bu yola sadın edirək.
Dedim, sən böyük sənətkarsan, hər aləti sən mod çaldın. Dedi, yox, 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 yox. Qoşun ağrını sən mod. Dedim, yox, sən. Dedi, yox, həmişə deyirdi. Bad Cəmal var bizdə qoşun ağrını sana, əməkdar artist. Bir ağ dedim, mən musiqi qohum bazı. Rəşid Beyfudov adına mahnı teatrı. Bəli, bəli, çox gözəl. Yanımızda da o zaman, o zaman yanımızda gitarla çalır. Gözəl gitarla çalır. Hə, gözəl gitarla çalır. Gözəl atası da Əli Sahib kişi, qardaşı Fəxrəddin Xalqarşı. Ondan sonra Nurik, Nurəddin. Canım Səlişin, bax bu natiq ritm qrupu var ha. Birisi nağara ilə zarafat olmaz. Nağara saatdır, nağara ürəkdir. Natiq ritm qrupu çox böyük musiqidir. Xalq artistidir, Allah canı sağ olsun. Yəni, fəxrimizdir da. Yadıma düşür ki, bir neçə il bundan öncə Moskvada bir ad günüdür. Yaxudu qardaşımızın ad günüdür, gözəl insanı. Avtandildir, Səlimdir, mənəm, çox müğənilər də var. Birdən bir dənə erməni gəldi, nağara çaldı. İki nağara. İndi iki nağaranı rəhmətli Çingiz Mehdiyev ifa eləyib, yaxşı da ifa eləyib. Amma bu elə bir nağaranı ifa elədi ki, elə bir dompiyanördə ifa eləyir. Biraz belə şölləndi, bir nəfər də yaxudu burada olan qardaşlarımızdan gəldi, əlin atdı cibinə, sağ olun, yadımda da toyda sən sola ifa elədin, xar şölləm onu belə sağ. Mən də dedim, baş üstə, dəsmalı götdüm, tərimi sildim, alətlər də vardı, alətlər də xar şölədim restoranda, qoydular stonun üstə. O ürək çalış olur, nerdir, əsəb. Çünki erməni saldığına iki qiymətdə axı, heç nə ifa elədim. Durdum bir dənə sola ifa elədim, doğrudan da avtomobildə böyük sənətkardır. Səlim, qan tər götürüb gedim məni, ustun üstə hamısı dollarda atıblar. Heç mənim gözümdə deyir, heç nə. İfa elədim, amma gözümün altından hərdən belə gözümü asıram, baxıram, görüm erməni orada da gördüm, olmadı. Bir az baxdım, gördüm ki, erməni yox. Deyirlər, nə oldu, dedi, qaçdı, getdi. O ifa necədən nə olmalı idi. Sən ki, bu cür bizim böyük dünya miqyaslı Zeynəb xanımla danışdınız. O bizim ürəyimizdir, fəxrimizdir. Fəxrimizdir, çox böyük fəxrimizdir, Türk dünyasının fəxridir. Hindi elə Zeynəb xanımın bir manısın. İfa elə, mən də sənə üçün qoşunaqarda trimi o, Tahir də orada sol yerlər. Sadıq müəllim, Tahir müəllim bizim sənətkarımız olan Zeynəb xanımı repertarına iki mahnı ifa etmişdim. Bir, sənətimə təzə-təzə başlayanda Qalmaz belə, Qalmaz dünya ifa etdim o vaxtı. Çox sevilmişdi. Yəni, necə deyim, həm özüm tanındım. Hamı məni sevdi, hamı dedi Zeynəb xanımı, indiki günə qədər deyirlər məsələn ki, Zeynəb xanımı repertuarından. Sonra illər keçdi, Aşıqalı mahnısını ifa elədim. İnanın ki, Allah can sağlığı versin sənətkarımıza, bu Aşıqalıdan sonra mən elə bir tədbirlərə, elə bir məclislərə dəvət elədiklər ki, başqa ölkələrə, dövlətlərə. Özüm dedim ki, ilahi, mən adətə indi gənclərimizə demək istəyərdim ki, bu cür sənətkarların mahnılarına valla heç bir mahnılar çata bilməz, heç bir müziki çata bilməz. Bəs elə, indi Aşıqalını oxuyarsan, bir daha da modda olarsan, yəni Zeynəb xanımın ansamblına mən gəlməsəydim, mən də belə sadıq olmazdım. Yəni Zeynəb xanım çox musiqi alətlərində ifa eləyənlərə çörək verib. Getdi, dəyərli musiqiçilərimiz, getdi ifalara canlı-canlı. Bakma
düşmüsen, düşmüsen. Gönlüme ya düşmüsen, yaman düşmüsen. Gönlüme ya düşmüsen, yaman düşmüsen. Olan Zeynep Hanım, sizden sonra bu cür mahları ifa etmeye düzdü. Üzürlü sayın səhvlerimiz olabilir. Ama ifa ettik ki, herkesin, bütün gençlerimiz bilsin ki, Azerbaycanımızın değerli sənətkarının ne güzel mahnıları var. Bütün gençlere məsləhətim de, bu cür güzel mahnıları ifa etsinler ki. Təkrar olunmaz Zeynep. Bəli, təkrar olunmaz bizim değerli sənətkarımızın mahnıların ifa etsinler. Çok sağ olun değerli musiqiçilerimiz. Sadıq müəllim, teşekkürümü bildirirəm. Tahir müəllim, çok sağ olun. Sağ olun. Var olasınız. Sadıq müəllim. Bəli. Xalq artistisiniz. Bəli. Prezident təqaüdçisisiniz. Və illərdir siz müəllim olaraq bir yerdə çalışmamısınız. Yəni konservator, milli konservatoriya. O vaxtı fikirlər var idi. Fəxri adalanından sonra da filarmoniyada da oldu ki, Polad müəllim Allah can sağlığı versin. Dedi ki, Həsən bu da sənətkar bəs belə. Elə dedim ki, Polad müəllim elə qoşuna qarşılanmışsa mənim tələbəmdir. Bundan güldü. İndi mən hazıram həmişə, amma qoşuna qara salınlarından da çox razıyam. Deyilə biri gündüz burada. Gündüz bəli, Əliyev. Eka, hamısı, Cəmal da başımız üzə eləyir. Cəmal, bir daha deyirəm ki, Həsən Ağaya da Allah qəni qəni rəhmət eləsin. Böyük sənətkar, böyük. Mən o vaxtı, Aynur xanım, mən Həsən Ağanın qardaşlarına da dedim. Və Həsən Ağaya da dedim. Dedi, buy, buy, Allah düz deysin, işə. Dedim ki, Aqqa Allah rəhmət eləsin babası, Qurban xan. Bu uşağı, bu Həsən ağanı gərək bıraxıydı, gedib İtaliyada təhsil alıydı bu. Bu böyük, bu Azərbaycan xalqının ritmdə hamısının zurna, balaban, piyano, bütün müstiqalətlərində, bəli. Bunun sənəti də Allah vergisiydi. Nətər Müslüm Mağamayev, Rəşid Beyfidov, nətər bizim böyük sənətkarımız Zeynəb xan. Bunlar da az adam Habil Əliyev, az adamlar da olur vergi. Bu da vergiliydi. Bizim Azərbaycan xalqında çox böyük talant var. Çox böyük talant. Belə olmayan kimi. Dünyada olmayan talant Azərbaycandadır. Mən hər verilişimdə deyirəm, Sadıq müəllim, Tahir müəllim, Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Bu soyuq, bu qış havasında bizi qoruyan əskərlərimiz, cavanlarımız, igidlərimiz var. Sağ-salamat evlərinə gəlsin. Dəyərli Sadıq müəllim,
Tahir müəllim, bir daha sizin kimi dəyərli musiqiçilərə təşəkkürümü bildirirəm. Çox sağ olunuz ki, gəldiniz. Bu axşam havasını daha da gözəlləşdirdiniz. Hər bir tamaşaçımız bizim bu verilişimizdən zövq alır. Bugünkü gündə daha da böyük zövq aldı. Həmişə var olasınız, həmişə sevilərsiniz, seçilərsiniz, istənilərsiniz. Çünki mən bəyaqları qeyd elədim ki, Sadıq müəllim, musiqiçi ola bilərsən, ifaçı ola bilərsən, xanəndə ola bilərsən, rəqqas ola bilərsən. Əsas odur ki, insanlığın olsun bəli. Və tamaşaçının sevgisi olsun. Bəli. Ona görə də bugünkü gündə sevilirsiniz, seçilirsiniz. Məhz tamaşaçılar da sizi sevir. Çox Allah can sağlığı versin. Tamaşaçılar da çox sağ olun. Allah dəyərli musiqiçi. Siz də çox sağ olun. Dövlətimiz də sağ olsun. Spes kanalı da sağ olsun. Həməşə də biz hazırıq. Çox sağ olun. Çox sağ olun. Sizin sağ də son sözünüzü eşidək. Mən də minnətdaram. Bugünkü gün bizi dəvət elədiyinizə görə yaddan çıxartmamısınız bu efirdə. Oturduq, ürəyimizi boşaltdıq. Dinləyicilər də var olsunlar. Sağ olun. Hər biriniz. Verilişimizin sonunda o gözəl canlı ifalarınızı eşidəyin. Efir qarşısında əyləşən tamaşaçılarımızla sağollaşırıq. Sağ olun deyirək. Havanız necə oldu? Sözsüz ki, əla. Thank you.